Bu qəhvə üçün yol çox uzaqdır. Lakin alimlərin axtardığı qəhvəni siz yerli kafelərdə tapa bilməzsiniz. Bu qəhvə növü Sierra Leone cəngəlliklərində yetişir. Tropik Afrika və Asiyada qəhvənin 124 növ qohumu yetişir. Kew Kral Botanika Bağının qəhvə tədqiqatları qrupunun rəhbəri Aaron Davis bu qəhvə növlərinin 60%-nin yox olmaq üzrə olduğunu deyir. So the main threat to the world's coffee. Qəhvə bitkilərinin kökünün kəsilməsinin əsas səbəbi meşələrin qırılmasıdır. Ona görə ki, müxtəlif kökçülü qəhvələr meşələrdə bitir. Meşədə yetişən qəhvələr xəstəliklərlə mübarizədə adi qəhvələrdən daha effektivdir. Onlar quraqlığa və isti hava şəraitinə daha davamlıdır. Aaron Davisin dediyinə görə, planetdə istilik artdığı üçün belə qəhvə növlərinə ehtiyac artır. Bizim yetişdirdiyimiz növlər dəyişən iqlim şəraitinə uyğunlaşa bilməyəcək. Yəni, iqlim dəyişikliyi artdıqsa, temperatur yüksəldikcə və yağmurlar azaldıqsa, bu qəhvələrin də kökü kəsiləcək. Bu isə qəhvə istehsal edən və əsas gəliri yalnız bu sahədən olan ölkələr üçün problem deməkdir. Hesablamalara görə dünyada 100 milyona qədər kiçik şirkət qəhvə yetişdirir. Lakin iqlim dəyişikliyi yabani şəkildə yetişən qəhvələrə də təsir edir. Elə buna görə də Davis və onun əməkdaşları yabani qəhvələr üzərində araşdırmalar aparır. Davisin tədqiqat qrupu vaxtın olmadığını deyir. Onların araşdırmalarının nəticələrinə görə dünyada yetişən qəhvə növlərinin demək olar ki, yarısı dünyanın dəm banklarında yoxdur.